Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının Tacikistana dövlət səfəri. Qeyd etmək istərdim ki, cənab prezidentin artıq 5-ci səfəridir bu səfər və bu səfər Azərbaycan-Tacikistanla diplomatik əlaqələrin qurulmasının 31-ci il dönümünə təsadüf edir. Axşamınız xeyir olsun. Efirdə DTV Aktualdır. Bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Ceyhun müəllim Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Bəli, Azərbaycan Prezidenti İlham Əliyev cənablarının Tacikistana dövlət səfəri. İstərdim bu barədə sizinlə söhbət edim. Azərbaycan-Tacikistan əlaqələri ölkəmizin Mərkəzi Asiya dövlətləri ilə münasibətlərində xüsusi yer tutur. Bəli, sizin də qeyd etdiyiniz kimi biz dünən cənab prezidentin Tacikistana səfər etdiyini gördük. Azərbaycan Mərkəzi Asiya Respublikaları ilə əlaqələrin inkişafına xüsusi önəm verir. Bilirsiniz ki, burada 4 Türk dövləti ilə Türk dövlətləri təşkilatı çərçivəsində əməkdaşlıq olunur və ötən dövrdə həm cənab prezidentin həmin respublikalara səfəri olmuşdu. Biz Qırğızıstana, eyni zamanda Özbəkistana olan səfərləri və digər respublikalara olan səfərləri yaxşı xatırlayırıq. Və gözlənilən o idi ki, Mərkəzi Asiyanın digər bir dövləti Tacikistanla da Azərbaycan əlaqələrini daha da inkişaf elətdirsin. Çünki burada bizim əməkdaşlıq üçün çox geniş imkanlarımız var, perspektivlər var. Və nəhayət bu səfər də gerçəkləşdi və biz deyə bilərik ki, bu səfərdə bir çox mühüm sənədlərin imzalanması ilə yadda qaldı. Və eyni zamanda burada da biz digər respublikalarda olduğu kimi cənab prezidentə xüsusi diqqəti gördük, xüsusi qayğını gördük. Və cənab prezidenti Tacikistanın prezidentinin yola salması da bunu bir daha göstərdi ki, bizim əlaqələrimiz üçün çox geniş imkanlar var. Və burada əlbəttə digər respublikalarla olduğu kimi bir çox sənədlər imzalandı və sənədlərin çoxluğu və Azərbaycanın bir çox qurumları ilə Tacikistanın bir çox qurumları arasında sənədlərin imzalanması da onu göstərir ki, həm Azərbaycan, həm Tacikistan əlaqələrin inkişafında maraqlıdırlar. Və biz növbəti günlərdə artıq bu əlaqələrin daha da inkişaf edəcəyini görəcəyik və bilirsiniz ki, cənab prezident həm də Tacikistan prezidentini Azərbaycana səfərə dəvət etdi. Hesab edirəm ki, bu qarşılıqlı əlaqələr bizim münasibətlərdə yeni bir mərhələnin başladığını göstərir. Ceyhun müəllim, Azərbaycanla Tacikistan arasında siyasi diyaloq yüksək səviyyədədir və biz nəyin şahidi oluruq? Görürük ki, Tacikistanın da Azərbaycana xüsusi bir marağı var. Necə düşünürsünüz? Bu səfərdən sonra Tacikistanla Azərbaycan arasında olan münasibətlərdə yeni dönəm mi başlayacaq? Mən hesab edirəm, bəli. Yəni, bilirsiniz, bu səfərlərdə biz adətən mənə elə gəlir ki, bir neçə məqama fikir verməli. Birinci, ölkə rəhbərliyinin necə qarşılanması. Düşünürəm ki, cənab prezident burada ən yüksək səviyyədə qarşılandı. Yəni, həm Tacikistanın prezidenti ilə də çox isti və səmimi görüşlər oldu. Bu, özü bir göstəricidir. İkinci bir göstərici isə, biraz bundan əvvəl mən qeyd elədim, yəni siz o sənədlərə baxsanız, həm kənd təsərrüfatı, həm mədəniyyət, həm daxil işlər, həm gömrük, həm xarici işlər və mərkəzi bank, eləcə də onların qurumları ilə iqtisadiyyat sahəsində, yəni Mikayıl Canbarovun, bilavasitə iştirakı ilə. Yəni, bütün bunlar, bu sənədlərin çoxluğu onu göstərdi ki, bizim aramızda yəni, münasibətlər ən yüksək səviyyədədir. Əvvəl də münasibətlər vardı. Amma bu sənədlərin imzalanması artıq... Münasibətləri daha da istiləşdirir. Bəli, münasibətləri daha da istiləşdirir və bu onu göstərir ki, Azərbaycanla Tacikistan arasında həm siyasi, həm iqtisadi və digər sahələrdə anlaşma, əməkdaşlıq ən yüksək səviyyədədir. Dünya çapında belə bir fikir səslənir ki, Tacikistan o qədər də fəal belə deyək, məmləkət deyil. Belə bir fikir səslənir və onun xarici siyasət vektoru haradasa bir tərəfli xarakter daşıyır. Siz bir millət vəkili olaraq nə düşünürsünüz?
Mən hesab edirəm əslində Azərbaycanın yəni xarici siyasətində bir neçə istiqamət özünü açıq şəkildə göstərir. Yəni biz həm beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq edirik. Bəli, bəli. Qərb dövlətləri ilə sıx əməkdaşlıq edirik. Biz eyni zamanda da öz keçmişdə bir yerdə olduğumuz, bir çətir altında birləşdiyimiz respublikalarla da əməkdaşlığımızı gücləndiririk. Bəli, bu gün kimsə deyə bilər ki, Tacikistanın o qədər potensialı yoxdur, sizin qeyd etdiyiniz kimi. Amma burada bir çox məqamlar var. Yəni, bugün Tacikistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında var. Bəli. Bugün MDB respublikaların o görüşlərində Tacikistan iştirak edir. Bugün Tacikistanın prezidenti bu keçmiş Sovet respublikaları arasında xüsusi çəkisi və mövqeyi, təcrübəsi olan bir insandır. Və o baxımdan, yəni bugün biz əlaqələrimizdə mütləq hesab edirəm ki, indi ancaq geniş imkan və potensialı yox, həm də bizə siyasi dəstək verə biləcək. Müxtəlif sahələrdə əməkdaşlıq edə biləcək ölkələrlə də münasibəti qurmalı. Yəni, bugün Azərbaycan özünün enerjisini satır, yəni bir çox dövlətlərlə bu istiqamətdə əməkdaşlıq edir. Bugün hesab edirəm, yəni Azərbaycanın Tacikistanla da həm siyasi, həm iqtisadi sahədə əməkdaşlıq üçün geniş imkanlar var. O baxımdan da yəni bugün biz Mərkəzi Asiya bir kompleks şəkildə baxmalıyıq. Dörd respublika ilə bizim əlaqələrimiz ən yüksək səviyyədədir və burada Tacikistanla da bu əlaqələrin olması çox önəmlidir. Həm siyasi baxımdan, həm iqtisadi baxımdan. Və siz ora baxsanız, bizim orada bir çox dövlət qurumlarının nümayəndələri təmsil olunurdu. Hətta müdafiə sənayesi sahəsində, hərbi sahədə, bir çox sahələrdə bizim imkanlarımız var. Və o baxımdan, yəni bugün Azərbaycanın özünün ayrı-ayrı sahələrdə istehsal etdiyi məhsulların ixracı Tacikistana, kənd təsərrüfat sahəsində təcrübə mübadiləsinin aparılması, maliyyə sahəsində və digər sahələrdə o baxımdan hesab edirəm ki, yəni biz burada o ölkənin həm də bir dövlət kimi fəaliyyətinə, beynəlxalq aləmdə təmsil olunmasına və beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycanla əməkdaşlığına da baxmalıyıq. O baxımdan yəni bugün bu cür yəni siyasi dialoq, bu cür siyasi əməkdaşlıq, iqtisadi birlik hesab edirəm ki, növbəti məsələlərdə də özünü göstərəcək. Misal üçün, mən biraz bundan əvvəl qeyd etdim, baxın, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı bu dövlətlərin heç biri Ermənistanı dəstəkləmədi. Niyə? Ona görə ki, Azərbaycan həmin respublikalarla, Belarus olsun, Tacikistan olsun, digərləri olsun, həm də iki tərəfli yaxşı münasibətlər qurmuşdu. Ona görə də burada biz hesab edirəm ki, dövlətlər arasında elə bir ciddi fərq qoymalı deyilik. Biz bütün dövlətlərlə əməkdaşlığımızı gücləndirməliyik və mən hesab edirəm həm regional müstəvidə, həm də beynəlxalq təşkilatlar çərçivəsində bu Azərbaycanın həyata keçirdiyi siyasətə bir mənalı olaraq öz töhfəsini verəcək. Bəli, tam doğru söylürsünüz. Tacikistan və Azərbaycan beynəlxalq təşkilatlarda fəal əməkdaşlıq edirlər. Bir məqama toxunmaq istərdim. Belə ki, Tacikistan nəhəng, Çin kimi nəhəng bir ölkə ilə, dövlətlə qonşuluq edir. Eyni zamanda Tacikistana Rusiya tərəfdən, İran tərəfdən maraq var. Azərbaycanın ona marağı və Tacikistanın Azərbaycana marağı. Yəni bu, əslində, yəni, bu ölkələrə baxdıqda... Yox, təbii, bilirsiniz, indi burada mən yenə də o məsələyə gəlirəm. Əlbəttə, burada regionumuzda, ümumiyyətlə, dünyamızda çox ciddi proseslər gedir. Yəni, bugün İranın hegemon siyasəti yalnız Azərbaycanla bağlı deyil. Yəni, digər qonşuları da ondan əziyyət çəkir. Bugün heç də Tacikistan Rusiyanın ona münasibətindən, onunla bağlı həyata keçirdiyi siyasətdən tam razı deyil. Yəni, bu reallıqda var. Çünki xatırlayın sizə bir müddət bundan əvvəl bir görüşdə Tacikistan prezidenti Rusiya prezidentinə öz etirazını bildirmişdi. Bəli, o, bəli. Məşhur bir video bəli, yarmışdı. Bəli, bəli, izləmişik. O baxımdan indi
Çin məsələsinə gəldikdə də bugün Azərbaycan Çinlə əlaqələrini inkişaf etdirir. Yəni bizim Çinlə əlaqələrimiz ən yüksək səviyyədədir. Və burada əlbəttə ki biz nəzərə almalıyıq ki indi nəqliyyat marşrutları fərqlidir. Amma burada yəni dövlətlər ayrı-ayrı dövlətlərlə öz müttəfiqliyini gücləndirmək, qarşılıqlı əlaqələri gücləndirmək üçün də bu cür görüşlər önəmlidir. Yəni bugün Çin də sürətlə inkişaf edir. Bilirsiniz ki, Çinin bugün orta dəhliz kimi bir layihəsi var. Yəni bu Mərkəzi Asiyadan keçərək. Burada əlbəttə onun bir elementi də Zəngəzur dəhlizidir. Hansı ki biz uzun müddət də onun üzərində işləyirik. O baxımdan yəni burada əlbəttə yəni Tacikistan çox çətin bir bölgədə yerləşir. Kasıb bir ölkədir. Yəni eyni zamanda uzun müddət terrordan əziyyət bir çəkən ölkədir. Amma yenə də mən o məsələyə gəlirəm ki, hər halda yəni beynəlxalq təşkilatlarda səsi olan, eyni zamanda mövqeyi olan, həm də elə regional çərçivədə də bu önəmlidir və bir də indi biz Cənab Prezident hər zaman dediyi kimi yeni dünya nizamı qurulur. Bu da önəmlidir. Azərbaycan bir sıra dövlətlər arasında əlaqələrin, əməkdaşlığın yaranmasına töhfə verməyə çalışır. Yəni biz bunu Türkiyə-İsrail münasibətləri nümunəsində və ya başqa nümunələrdə də görmüşük. Ona görə burada əlbəttə, yəni mən hesab edirəm ki, bizim bu dövlətlər böyük dövlətlərdir. Çindir, Rusiyadır, İrandır. Amma hesab edirəm ki, Azərbaycanla Tacikistanın da əməkdaşlıq edə biləcəyi məsələlər çoxdur. Yəni həm təhlükəsizlik sahəsində, həm yenə də yüklərin daşınması sahəsində. Baxın, bugün müxtəlif rəqəmlər səsləndirilir. Bugün artıq Rusiya-Ukrayna müharibəsinə başlanıldıqdan sonra bugün Azərbaycan Avropaya şərqdən, Çindən, Mərkəzi Asiyadan ən çox demək, yük daşınan nəqliyyat dəhlizlərindən birinə çevirilir. Və o baxımdan da yəni, bu əlaqələr önəmlidir ki, indi hansı məhsulların istehsalı ilə bağlı. Yəni, bütün halda bu münasibətlər yəni, önəmlidir. Həm də hər kəs öz dostunu, düşmənini müəyyənləşdirir. Və hesab edirəm ki, bugün bu görüşlərdə əlbəttə ki, yəni, İranın bölgədə yaratdığı təhdidlərlə də bağlı müəyyən fikir mübadiləsinin aparılması istisna olunmur. Bəli. Proqramımızın əvvəlində də qeyd etdik. Bu səfər Tacikistanla Azərbaycanın diplomatik münasibətlərinin 31-ci il dönümünə təsadüf etdi. Cənab Prezidentin 5-ci səfəri idi. Və bir məqamda toxunmaq istərdim ki, biz Sovetlər dönəmində 15 respublika vardı ki, Tacikistan da həmin 15 respublikadan biriydi. Yəni, bir-birinə yaxın olan ölkələrdir. Hər zaman biz dostluq əlaqələri qurmağa çalışmışıq bütün ölkələrlə və efirimizdə millət vəkili iştirak edirsə, təbii ki, parlamentlər arası dostluqdan da danışmaq istərdim. Mən bilirəm ki, Milli Məclisdə parlamentlər arası Tacikistan ilə Azərbaycan arasında dostluq əlaqələri var, qrupu var. Buyurun. Əlbəttə, burada demək bizim parlamentlərimiz arasında da əlaqələr var. Yəni, bu əlaqələr həm ölkə rəhbərliyi, həm ayrı-ayrı dövlət qurumları arasında, həm də biz nəzərə almalıyıq ki, bir müddət bundan əvvəl Sahibə xanım özü də Tacikistanda səfərdə olmuşdu və orada da görüşlər keçirildi və bir sıra tədbirlərdə iştirak edildi. Ümumiyyətlə, həm Tacikistan parlamentində keçirilən tədbirlərdə, həm Azərbaycanda qoşulmama hərəkatı, eyni zamanda digər təşkilatlar çərçivəsində keçirilən görüşlərdə həm Tacikistan tərəfi, həm də Azərbaycan tərəfi fəal iştirak edir. Yəni, bugün biz deyə bilərik ki, bizim parlamentlər arasında da əlaqələrimiz yüksək səviyyədədir. Qarşılıqlı səfərlər, yəni Azərbaycan tərəfindən zaman-zaman bizim həmkarlarımız Tacikistanda müxtəlif tədbirlərdə olurlar. Və eyni zamanda Tacikistandan da bizə davamlı olaraq onların parlamentin nümayəndələri gələrək bu proseslərdə iştirak edirlər. Yəni, bu əlaqələr
Yəni, baxın, əslində 5 dəfə bir ölkəyə səfər edilməsi Cənab Prezident tərəfindən bu özü bir göstəricidir. Bu əlaqələrin əsas lokomotivi ölkə rəhbəridir, onun attığı adımlardır və bunun davamı olaraq da əlbəttə ki, parlamentlər arasında da əlaqələrin qorunması, güclənməsi önəmlidir. Bayaq da siz qeyd etdiniz. Yəni, bizim ortaq tariximiz var. İndi bu tarix hansı formada olub, necə olub, amma biz keçmişdə bir çətir altında olmuşuq, ortaq tariximiz var. O baxımdan, yəni bugün biz bütün hallarda yəni əlaqələrimizi inkişaf etdirməliyik və biz arxayın olmalıyıq ki, bizim müttəfiqimiz kimdir, biz kimlə daha çox əməkdaşlıq edirik. Çünki bugün regionda baş verən proseslər onu labüd edir, zəruri edir. Və o baxımdan burada əlbəttə prosesə parlament öz töhfəsini verir. Və parlamentlər arası da əlaqələr inkişaf edir. Bəli. Və sonda düşünmək istərdik ki, təbii ki, bu belə olacaq. Bu səfərdən sonra, dövlət səfərindən sonra Tacikistanla Azərbaycan arasında əlaqələrin, münasibətlərin yeni bir səhifəsi açılacaq. Və indi isə istərdim başqa bir mövzuda sizinlə söhbət edim. İran səfirliyinin işçilərinə 48 saat vaxt verilib. Gəlin bu barədə danışaq. Aktual məsələlərdən biri də budur. Ümumiyyətlə, yəqin siz də müşahidə edirsiniz. Bir müddətdir Azərbaycan-İran münasibətlərində çox ciddi gərginlik var və bu gərginliyin əsas günahkarı İrandır. Bəli. Yəni, indi onlar fərqli bir formada bunu təqdim etməyə çalışırlar, amma bu gündə artıq Azərbaycan hüquqi mühafizə orqanları bir sıra həbslər həyata keçirdi. Yəni, və görünən odur ki, İran Azərbaycanda ciddi təxribat törətməyə çalışır. Yəni, bu terror dəstələri vasitəsilə və bir müddət bundan əvvəl, bir neçə gün bundan əvvəl İranın parlamenti də bir absurd bir bəyanat yaydı və o bəyanatda da Azərbaycan günahlandırıldı. Və ondan da əvvəl bir Azərbaycanın Tehranda olmayan səfirliyinə nota təqdim olundu Azərbaycandakı səfirliyi vasitəsilə. Yəni, bu təxribatlar ard-arda davam edir. Hər gün İran mediası, hər gün Telegram kanalları, hər gün ayrı-ayrı qurumlar, strukturlar Azərbaycanla bağlı bu təxribatlarını davam etdirir. Və o baxımdan da, yəni bu cür proseslərdə zaman-zaman İranın səfirliklərinin, səfirliyinin əməkdaşlarının da bu və ya digər formada proseslərdə iştirakı ilə bağlı məlumatlar yayılırdı. Xatırlayın, sizə bir müddət bundan əvvəl İrandan bayrağın səfirliyə məxsus avtomobillə gətirilməsi ilə bağlı Azərbaycan mediasında məlumat yayılmışdı. Və o baxımdan da yəni, bugün münasibətlər gərgindir və bu münasibətlərin gərginləşməsi fonunda da İranın təxribatları davam edir. Gərginləşmənin də səbəbkarı İrandır. Əlbəttə ki, yəni baxın, bugünə kimi 2 aydan artıq bir müddət keçib, birazdan 3 ay olacaq. Səfirliyimizə qarşı terror aktı ilə bağlı heç bir Azərbaycana açıqlama verilmir. Və bir neçə saat orada terrorçu terror törətməyə çalışır. İranın təhlükəsizlik qurumları bununla bağlı heç bir addım atmırlar. Və sonraki dövrdə də Azərbaycanın günahlandırılması və Azərbaycana qarşı təhdidlər, əlbəttə bu Azərbaycanın İrana növbəti bir xəbərdarlığıdır. Yəni ki, İran təxribatlara son qoysun və hansısa bir ölkənin səfirliyinin əməkdaşına da yəni bu personun elan edilməsi də əslində çox ciddi bir qarşı tərəfə xəbərdarlıqdır. Münasibətlərin hansı səviyyədə olmasının göstəricisidir. Yəni, biz inanmaq istəyirik ki, İran anlayacaq ki, yəni, o yanlış yoldadır. Yəni, bu cəhdlərin arxasında odurur ki, Azərbaycan mövqeyindən geri çəkilsin. Burada çox məsələlər var. İsraildə səfirliyi, bu bizim hüququmuzdur. Hansı ölkədə istəyirik səfirliyi açarıq, aça bilməyəm. Bu, İranın ümumiyyətlə, aidiyyət olmayan bir məsələdir. O baxımdan yəni düşünürəm ki, bu artıq İrana növbəti bir mesajdır və bunun davamı da gələcək. Yəni, İranın təxribatları davam etdikcə, Azərbaycanın da təxribatları mütləq bu təxribatlara cavabı olacaq. Ceyhun müəllim, bir məqama toxunaq. İranı dünyada terrora dəstək olan bir dövlət kimi tanıyırlar. Yəni, İran özü də inkişafdan çox geri qalmış bir ölkədir, dövlətdir.
Bir mənalı, yəni baxın, bugün yəni biz bu barədə çox danışmışıq. Yəni dünyanın əksər ölkələrində terroru dəstəkləyən İrandır. Yəni baxın, indi bu İslamdan, İslam həmrəliyindən, müsəlmançılıqdan danışır. Bir müsəlman bir qeyri-müsəlmana necə kömək edə bilər ki, gəlsin torpaqlarını işğal etsin, məscidlərini dağıtsın, donu saxlasın, məscidləri dağdana, inək saxlasın, qapısını açır. Əlbəttə, qapısını açır, Paşinyanın yoldaşını yüksək səviyyədə İranda qarşılayır, prezidentin yanında otuzdurur, onu ziyarətgahlara aparır. Yəni, bu dövlətin mahiyyəti aydındır. Yəni, çox maraqlıdır. Hansı ziyarətgahdan danışa bilər ki, həmin ziyarətgahları, məsələ, Paşinyanın əlaltıları dağıdırlar? Yəni, elə bizim də dediyimiz odur ki, siz əgər İslamdan danışırsınızsa, İslam həmrəliyinlə danışırsınızsa, niyə bizim məscidlərimizin dağılmasına göz yumduz? 67 məscid. Bəli, bəli. Niyə bizim məscidlərin içində hamısı videoda var, şəkildə var, donuz, inək saxlanmasına bəli. Göz yumdunuz? Necə siz gedib Şuşada bizim məscidi, Fars məscidi kimi təmir etdiniz? İravanda gedib Göy məscidi, Fars məscidi kimi təmir edib, İran məscidi kimi təqdim etdiniz? Yəni, bu onu göstərir ki, bu ölkənin İslam adından danışmağa haqqı yoxdur. Yəni, bu ölkə daha çox İslamdan öz siyasətini, ambisiyalarını həyata keçirmək üçün istifadə edir və əlbəttə bu da qəbul edilməzdir. Yəni, ona görə bugün Azərbaycan cəmiyyətində hər bir insan hiddətlənib. Yəni, bu proseslərdən ki, baxın, Qarabağa terrorçuları göndərdilər, Ermənistana raket verdilər, silah verdilər, Zəngəzur dəhlizi qırmızı xətti, Qafanda konsulluq açdılar. Yəni, bu təxribatların maştabı, miqyası o qədərdir ki, yəni, belə olduğu təqdirdə Azərbaycan müsəlman ölkəsidir, İranda müsəlman ölkəsidir. Bəs bu nədir? Nədir? Sanki Ermənistan müsəlman ölkəsidir, biz qeyri-müsəlman ölkəsi. Yəni, sən düşmənə kömək edirsən ki, gəlsin, bizim torpaqlarımızı işğal etsin, təxribatı davam etsin. İndi bunlar bəzən İsrail ilə əlaqələndirirlər. Mən bunu hər zaman deyirəm. İsrail İranın torpağını işğal etməyib. Yəni, biz İsrailə silah verməmişik İran əleyhinə. Bunlar tamamilə başqa bir məsələdir. Yəni, heç kim bizi bunda günahlandırmasın. Amma İran Ermənistana silah verib, Ermənistan bizim torpağımızı işğal edib və bugün İran həmən o Ermənistanla, terrorist dövlətlə, məscidləri, kilsələri dağıdan dövlətlə, qəbirləri eşən dövlətlə sıx əməkdaşlıq edir. Və bu əməkdaşlıq da əsasən Azərbaycan əleyhinə yönəlmiş bir əməkdaşlıqdır. Bəli. Və bunlar qəbul edilməzdir və bu ümumiyyətlə, belə olduğu halda heç İranın İslamın adından danışmağa belə haqqı yoxdur. Haqqı yoxdur. İranın öz daxilində öz problemləri var, ölkə daxili problemləri var. Onların vətəndaşları rəhbərliyə qarşı çıxırlar. Avropada yaşayan Cənubi Azərbaycanlılar etiraz mitingləri keçirirlər. Yəni, öz problemini həll etməyən İran Azərbaycanla Ermənistan arasında olan o problemi həll etməyə çalışır. Necə həll etməyə çalışır Ermənistanın yanında ola-ola? Yəni, açıq aydındır, baxın, yəni əslində mən bunu hər zaman deyirəm. Vətən müharibəsində qələbədən sonra Ermənistanda bir ciddi ruh düşkünlüyü vardı. Bəli. Sülhə daha meyil var bəli, idi. Bəli, bəli. Amma bugün İranın apardığı siyasət nəticəsində Ermənistan daha da aqressivləşib. Azərbaycanla təhdid dilində danışır. Təxribatlara əl atırlar. Bəli, yəni dünən mən baxıram, İranda bu dronların təqdimatı keçirilir. Ermənistan hərbiçiləri də oradadır, orada iştirak edirlər. Yəni bunlar bütün sahələrdə sıx əməkdaşlığı edirlər. İran hətta silah da verir, texnika da verir, bütün dəstəyini göstərir. Bu onu göstərir ki, və onu aparır ki, Ermənistan da sülh barədə yox, yeni təxribatlar barədə düşünür və düşünür ki, İrana güvənərək Azərbaycana qarşı hansısa bir addımlar ata bilər. Amma bu yanlışdır. Yanlışdır. Son proseslər də onu göstərdi. Təşəkkür edirəm Ceyhun müəllim. Minnətdaram. Bizə ayrılan efir vaxtı da sona çatdı. Suallarımızı cavablandırdınız. Minnətdaram sizə. Sağ ol. Hörmətli televiziya tamaşaçıları qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı Milli Məclisin deputatı Ceyhun müəllim Məmmədov idi.
Minnətdaram. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırdınız, efirdə isə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.